Röşo müəllim, deməli 1906-cı ildə Riqada Cabbar Qaryağ doğulur. Keçəç oğlu Məhəmməd, Məşədi Məhəmməd Fərzəliyev, Qurban Primov, Avdal Güraqlı aşıqları 3-4 dənə xor oxuyurlar. Xor. Biri Gülə Gülədir, hamı bilir. Gülə, Gülə, Gülə. Biri Amantello, bir odu. Bir dənə də xor oxuyurlar. Onu sözlərini mən bilmirəm, amma musiqisin götürmüşəm. Ona bir çalım qulaq. Buyur, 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 çalın əminiyyətlə. Var Samara'da yaşayır, Aftandil Bey. Aftandil Bey, tanırım. O bunu Cənubi Azərbaycandan tapıb gətirir. Bərdəlidir də Samara. Bərdəlidir, bəli. Özü də çox savadlı bir ziyabıdır, çox savadlı. Hər sahəli. Özü mən bilən o... Həm oxuyur, həm tar çalır, həm milis işçisi olubdur. Həm gözəl qəzəliyyəti bilir. Bütün ədiblərin şeirlərindən, qəzəllərindən hamısından xəbərdardır. Və musiqimizdən, muğamatımızdan xəbər verir. O tapıb gətirir, bunu bir dəfə oxudan kimi, dedim mən buna gözəl şey, mən bir bayət İsfahan muğamı bərk eləmişəm. 10-cu əsrdən bəri o muğam ifa olunmur. Deməli, 18-ci əsrdən sonra o yaddan çıxıb gedir. Bayət İsfahan dağılıb, olubdur, bayət Şiraz muğamda bir şöbə. Amma hansı ki Bayat... Əsas Bayat İsfahandır. Hə, Bayat Şiraz özü Bayat İsfahanın içərisində olubdu. Bayat Şürt Bayat İsfahanın içərisində olubdu. Ondan sonra Zəmixarədir, Dəşlidir. Bu muğamlar Qatardır, Bayatıdır. Bunlar hamısı Bayat İsfahanın içərisində olubdu. Mən onu bərpə eləmişim. Və bu, indiki bu çaldığım bu xoru, Cabbar əminin oxuduğu, o dəstənin oxuduğu xoru, həmən o Bayat İsfahanın əvvəlində salmış. Aydın abim, çox özür istəyirəm. Dinləyicilər, yəni ki, Mürsəl bəy bunu sosial şəbəkədə paylaşır. Sizi musiqiçilərin əksəriyyəti tanıyır, ola bilsin ki, tanımayanlar da var. Bir araş vermək istəyirəm ki, Aydın müəllim, belə deyək də, həm gözəl ifaçı, həm gözəl pedagog, həm muğam bilicisi, həm təqiqatçı, həm bəstəkar. Nə deyim, daha indi birinci özündən başqanın şəcərəsi də var. Böyük ustadın övladıdır, ardında məşhur Məşədi Nərman əzindən övladıdır. Xananda Bahadır Mehraloğlunun mədəsi. Hə, yəni demək istəyirəm ki, o əsrdən bu əsrə gələn bizə bugünkü gündə bax, mənlə bax bu. Maşallah, cavan oğlan, oturan bu kişi 77 yaşında cavan oğlan. 77 yaşında demədən, 7 üstə gələ 7, 14. 14 yaşında cavan oğlan.
belə deyək də bizim bir mənəvi incələrimizdən biri deyil. Görək demirəm. Bunu ürəklə, fəxrlə deyirəm ki, mən Adi müəllimi xeyli müddət tanıyıram. Düzdür, onunla yaxın tanışlığımız təxminən bir 2010-cu ildən tərəfə olub. Mütəmadi olaraq yəni biz əlaqə saxlamışıq eləmişik, amma onun həm bir şəxsiyyət kimi, şəxsiyyət olması, bir Azərbaycanlı kişisi kimi, bir ağsaqqal kimi göz qabağındadır və bəlkə də Azərbaycanda bir 5-3 nəfər ensiklopedik biliyə malik olan bir insanlardandır. Və Aydın müəllim, onu da demək istəyirəm ki, o vaxtı bu muğam musiqi valları səhv eləmirəmsə bir Varşavada yazılıb, bir də Riga şəhərində səhv eləmirəmsə. Orada siz aşıqların adını vurguladınız, yəni orada olan heyətlərində. Çox ehtimal ki, sizin ifa elədiyiniz musiqidə, yəqin ki, ola bilsin aşıq musiqisinə aid ola bilir. İndi təfavütü yoxdur, aşıq musiqisidir, xalq musiqisidir, bütövlükdə elə xalq musiqisinin içində olan bir musiqi nömrəsi deyil, bir musiqi belə deyək də Azərbaycan xoru, yəni elə deyilə ki, xor gücələrdə olur, mədələrdə xor yoxdur. Elə bizim xorumuz da olur. Mən çox uzun danışmaq istəyirəm. Çox səsli xorumuz olur. Çox səsli xorumuz olur. Çox danışmaq istəmirəm. Elə görüşümüz 5 dəqiqədir. 5 dəqiqənin içində bu insanda olan musiqiyə olan istək, dəyər o qədər böyükdür ki, o saatları əlinə götürdü və sözsüz-söhbətsiz başladı ifa eləməyə. Bir 4 ildir də uzaq Kanadada yaşayır. Vətən həsrəti onu yenə doğma Azərbaycana qayıtmağa məcbur elədi. Hal-hazırda Göyçay şəhərində. Hal-hazırda Göyçay şəhərində bizim dostumuz Elbrus müəllimin və bacımız Həyat müəllimənin evindəyik. Onu da vurgulayım ki, Həyat müəllimə uzun müddət bir yerdə çalışmışıq. Bu da gözəl müəllim, gözəl pedagogdur. Həm də uzun illərdə dostluğumuz var. Çox etibarlı, sədaqətli bir xanımdır. İnsanlara qiymət verir. Elə bu onun bariz nümunəsidir ki, öz müəllimi olub vaxtında. Bəlkə də mən bunu deməli görürəm, amma o qasa-qas vaxtında Aydın müəllim, Həyat müəllimənin qonağı olub, yəni 6 ay yarım yaşayıb və ondan sonra gedib. Bu münasibət də bugünkü günə kimi davam edib və bugünkü bizim görüşümüz də elə bu üçlüyün, dörtlüyün elə bir-birinə olan münasibətinin nəticəsidir. Eşq olsun sizə. Sağ olun, çox sağ olun. Aydın müəllim, yenə xoş gəlmişsiniz. Allah sizi mələləsin. Allah bizim gözləsin. Siz xoşbət adamsınız, Respublikanın o qədər tanınmışdır. Tarzanlarla, müğənlərlə bir yerdə çalışmışsınız. Mən də sizin 200-ə də böyük hörməti var ona görə ki, siz gözəl tarzansınız. 200-ə də. Allah. Mən dedim çox sağ olun.